Son zamanlar normadan artıq yağışların yağması Astarada müəyyən sürüşmə zonalarını aktivləşdirib. Rayonun Şiyəkaran kəndində baş verən torpaq sürüşməsi nəticəsində bir neçə ev üçün təhlükəli vəziyyət yaranıb. Son aylarda yağan yağış nəticəsində burada 2-3 cərgə ağac var idi. Ağaclar hamısı çayın içindədir, suyun içindədir. Sürüşmələr gedir. Gecə yatmışdı, bir də gördü ki, elə bil ki, nəsə partladı. Qaçdı hamısı, çıxdı çölə, nədir, gəldi gördü ki, yağışdan sonra 5 metrə kimi torpaq öz başına sürüşüb tökülüb çayın içinə. Kənd sakininin torpaq sürüşməsi haqqında danışdığı yer Astara rayonunun Şiyəkaran kəndinin Məçid məhəllə deyilən ərazisidir. Bu ərazidə eyni 3-5 metr olan torpaq qatı sitrus və meyvə ağacları ilə birlikdə sürüşərək çaya tökülüb. Axır bura uşaq gəlir, böyük gəlir, kiçik gəlir, çatlayıb hamısı yarısını. Bir də görəsən ayağımızı atdıq, düşdük ora. Sakinlər deyir ki, bu ərazidə qohumlarına məxsus ev olub. Torpaq sürüşməsi həmin evə çatdığı üçün ev sahibi evi söküb, başqa yerdə tikib. Hazırda ərazidəki 10 ev üçündə təhlükəli vəziyyət yaranıb. Öz başına görürsən ki, bu torpaq gedir. Buradan belə gedir. Burada da ev var idi. Yazıq evi çəkdi. Onun daşları zadı da hamısı da çaydadır. Çəkdi, apardı, başqa yerdə ev üçün ev tikib. Mənim evim də qabaqdadır, oradadır. Bu torpaq gedir, bu yavaş-yavaş çökülür, gəlir evimin dalına. Bu mənim evim getsə, mənim uşaqlarım harada qalar. Çaya su gələndə, su gəlir, girir mənim həyatımə. Adiyyət üzrə əraziyə baxış keçirilib. Sözü gedən əraziyə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin və Layihə İnstitutunun nümayəndələri baxış keçirmişdir. İlkin olaraq foto şəkillər və koordinatlar götürülmüşdür. Layihə simmetə sənədlərinin hazırlanması işləri davam etdirilir. Yaxın gələcəkdə həmin ərazidə sahil mühafizə bədlərinin tikintisi həyata keçiriləcəkdir. Qurum rəsmisi həmçinin bildirdi ki, həmin ərazidə tikintisi planlaşdırılan sahil mühafizə bəndləri 650 paqonometr olacaq. İlkin Rızayev, Rövşən Almazoğlu, Aygün Carçiyeva, APATV, Astara.